Əvvəl ondan başlayım ki, Avropanın bir çox ölkəsində deməli sakinlər velosipeddən aktiv şəkildə istifadə edirlər. Bu müxtəlif məsafələri qət etmək üçün istifadə olunur. 15 kilometr, 10 kilometr və yaxud avtobus dayanacaqlarına kimi olan məsafə, deməli dəmir yol stansiyalarına kimi olan məsafə. Bunun üçün əksər yollarda xüsusi velosiped yolları var. Təəssüf ki, indi mən istiqamət aldığım yolda bunu görə bilməyəcəksiniz. Bu kiçik bir yerdir, lakin geri döndükdə mən xüsusi nəzərdə tutulmuş velosiped yolunu da sizin üçün çəkəcəyim. Hazırda mən deməli dəmir yoluna gedirəm, dəmir yolu vağzalına və yolum kiçik bir qəsəbədən keçir və sizin üçün bu kiçik qəsəbədəki dəmir yolu stansiyasını video çəkəcəm. Bura təxminən belə deyək, Rising qəsəbəsi boyda, bəlkə Qaraçuxur qəsəbəsi boyda olan bir yerdir. Lakin buranın dəmir yolu stansiyası var. Deməli, bayaq qeyd etdiyim kimi, Bakıdakı kimi 30-35 kilometrlik yollara məntiqsiz marşrutlar cızılmır, vətəndaşlar bu məsafələri 2 saata qət etmirlər. Buralarda deməli bu məsafələr çox cüzi bir zaman ərzində qət edilir. Hamısı ona görə ki, marşrutlar normal cızılıb və marşrutların cızılmasında deməli öz mənfəətlərini güdməyiblər insanlar. Vətəndaşların rifahını düşünüblər, sakinlərin rifahını düşünüblər. Onların yorğun olmasını, işə gedib gəlməsini, məktəbə gedib gəlməsini nəzərə alıblar. Ona görə də 30-40 kilometrlik yolu Avropada demək olar ki, insanlar 30-40 kilometr yollarda demək olar ki, Avropada insanlar vaxt itirmirlər. Azərbaycanda əsasən də biz paytaxtı nəzərə alsaq, Bakıda olduğu kimi. Bütün dəmir yolu stansiyalarının, belə deyək, elektriçka stansiyalarının yanında böyük velosiped dayanacaqları var. İnsanlar qatarlara qədər velosipeddən istifadə edirlər aktiv şəkildə. Sonra isə velosipedlərini burada saxlayıb qatarla öz yollarını davam elətdirirlər. Və yaxud irəlidə avtobus dayanacağı da var. Və yaxud avtobusa minərək öz yollarını davam etdirirlər. Bütün dəmir yolu stansiyalarında deməli bu cür xüsusi bilet aparatları var. Asanlıqla oradan bilet alıb insanlar elektriçkadan, yəni qatarlardan istifadə edirlər. Biz indi bir bilet alacağıq. Beləliklə biletimizi aldıq və hazırda yolumuza davam edə bilərik. Balaca qəsəbə olduğundan burada cəmi 2 platforma var. Və bəxtimiz gətirib ki, basa-basa düşməmişik, adam azdır. Bizim də qatar hazırda uzaqdan yaxınlaşır. Budur dostlar, artıq qatardayam. Deməli, mənimlə gedəcəyim yer arasında cəmi 13 kilometrə yaxın məsafə var və qatar oraya cəmi, inanmayacaqsınız, 10 dəqiqəyə gedib çatacaq. 10 dəqiqədən sonra mən mənzil başında olacağım. Bakıdakı kimi, Bakı avtobusları kimi bütün şəhəri dolanmayacağım. Cəmi 10 dəqiqədən sonra getmək istədiyim məsafəni qət edəcəm. Deməli dostlar, bir də mən sizin nəzərinizə nəyə çatdırmaq istəyirəm. Təbii ki, Azərbaycanda əhalinin əksəriyyəti velosipeddən aktiv istifadə eləmir. Amma eləyənlərin də burnundan gəlir. Çünki Bakıda velosipeddən istifadə eləmək üçün heç bir şərait yoxdur. Mən elə deməli 50 arabalarının
ehtiyacı olan kəslərin ki arabaları var, gəzməkdə problemi olan şəxslərin ki arabaları var, onlar üçün yaranan problemlərdən sonra danışacağam. Bugün əsasən velosiped mövzusunda mövzunu davam etdirəcəm. Deməli, bu qatarlara aktiv şəkildə normal velosipedlə daxil olmaq olur, biletin qiymətinə daxildir velosipedi aparmaq. Onlar üçün, indi mən sizə göstərəcəm. Onlar üçün, deməli, qatarlarda xüsusi yerlər var. Sərnişinlər velosipedləri ora qoyur. Və xüsusi kanat mı deyək, ip mi deyək, onların vasitəsilə bağlayır və bu sırf yer, deməli, uşaq arabaları, əl arabaları və velosipedlər üçündür. Sərnişinlər öz velosipedlərini və yaxud uşaq arabalarını bura qoyurlar, sonra da gedib normal şəkildə qatarın digər hissələrində əyləşirlər. Təbii ki, havalandırma yerindədir, normal çalışır, mən tərləmirəm, burnumdan, ağzımdan, qulağımdan su axmır. Bakı avtobuslarında, metrosunda olduğu kimi normaldır, nəfəs almaq olur və bayaq qeyd etdiyim kimi 10 dəqiqədən sonra getmək istədiyim yerə artıq çatacağım. Bəli dostlar, artıq qatar deməli gedəcəyim stansiyaya çatır, cəmi 10 dəqiqə keçmədi heç, hazırda 9 dəqiqə keçib. Mən bayaq sizlə danışanda bir məqamı da qeyd etməyi unutdum. Mən təhsil aldığım Ukraynada belə müxtəlif güzəşt kartları var idi tələbələr üçün və o günlük, saatlıq, deməli 60 dəqiqə keçəri olan biletlər Gürcüstan paytaxtı qonşumuz, Gürcüstan paytaxtı, iqtisadiyyatın böyük hissəsi Azərbaycandan asılı olan Gürcüstanın paytaxtı Tbilisi şəhərində də var. Orada da deməli saatlıq biletlər var, sakinlər o biletlərdən yararlanırlar. Çox sərfəli biletlərdir. Bir saat ərzində bir dəfə ödədiyin pulun müqabilində istədiyin qədər nəqliyyat dəyişə bilirsən. Dostlar, bayaq bilet alanda sizə buranın da bilet qiymətləri haqqında məlumat verməyi unutdum. Burada biletlər məsafədən asılı olaraq dəyişir, lakin Avropadakı, Almaniyadakı marşları nəzərə alsaq, deməli 2 euro 60 cent, 3 euro, 4 euro həqiqətən də ciddi bir məbləğ deyil. Azərbaycan kimi ölkədə 90 qəpik, 1 manat insanlar bəzən bir istiqamət getmək üçün 2-3 marşrut dəyişirlər və bu 2 manata bəzən gün ərzində, 2 manat 50 qəpiyə, 3 manata bəzən müəyyən məsafələri 2 manatlıq, 1 manatlıq taksilərlə gedirlər. Ona görə də gün ərzində 2 manat, 3 manata yaxın pullar sərf olunur. Adicə 30 kilometrlıq, 25 kilometrlıq məsafələrin qət edilməsi üçün. Bunun da təbii ki, səbəbkarı düzgün olmayan nəqliyyat sistemidir, düzgün cızılmayan marşrutlardır. Almaniyada da dostlar, deməli, gündəlik, saatlıq və həftənin müəyyən günləri üçün nəzərdə tutulmuş biletlər var. Məsəl üçün, bütün Almaniya gəzmək üçün nəzərdə tutulan biletlər var. Onunla heç bir problemsiz federativ torpaqdan asılı olmayaraq bütün Almaniyanı gedib gəzə bilərsiniz. Qatarlardan və deməli, olduğunuz ərazinin, əraziyə aid olan avtobuslardan, inzibati rayonların, rayonlara istiqamət alan avtobuslardan istifadə edə bilərsiniz. Həftə sonu biletləri var. Günlük biletlər var. Məsəl üçün, siz əgər bugün təxminən saat 11-də, 12-də gündüz bilet alırsınızsa, həmən günün gecə saat 3-ünə qədər, belə deyək, 12 saat ərzində çalışan biletlər var. Və bunlar çox sərf edir, bundan da sakinlər çox aktiv şəkildə istifadə edirlər. Qiyməti gündəlik olaraq 8, 10, 15 euro arası dəyişir. Deməli, həftə sonu biletləri var, məsəl üçün 20-30 euro arası qiymətlər dəyişilir. Bütün Almaniya üçün nəzərdə tutulmuş biletlər var. Ümumiyyətlə, çox baha deyil. Yəni, ortalama maaş 3000, 3500, 2500
2000-3000 arası olan bir yer üçün 10 euro, 20 euro, 30 euro etiraf edək ki, elə də böyük məbləğ deyil. Burada da digər deməli qatar stansiyalarında olduğu kimi, dəmir yol stansiyalarında, elektriçka stansiyalarında olduğu kimi ətrafda velosipedlərdir. Mənim arxamda deməli solumda olan avtobus dayanacağında gələn və gedən avtobusların saatlarını görürsünüz. Orada bütün istiqamətlər yazılıb və hansı avtobus haraya saat neçədə gedəcəyini oxumaq olar. Burada kiçik bir haşiyəyə çıxmaq istəyirəm. Çox vaxt vətəndaşlarımızın müəyyən bir hissəsi əxlaqla bağlı, mentalitetlə bağlı bizim anamız bacımız var şuarını əldə bayraq edərək standart, biraz fərqli tərzə sahib olan insanlarımıza hücum çəkirlər. Lakin mən heç vaxt başa düşmürəm nəqliyyatla müqayisə eləyəndə, özdə bizdəki nəqliyyat problemi ilə ən çox müqayisə eləyəndə biraz gülməli deməli çıxır. Çünki saatlarla yenə də bir 15-20 kilometrlik yolu 3 saata, 2 saat yarıma basa-basta, üzr istəyirəm ifadəmə görə, bir-birinə sürtüşə-sürtüşə gedən deməli analarımızın, bacılarımızın sanki dərdi heç kəsi maraqlandırmır. Lakin ölkədə şortikla bağlı, saç uzatması ilə bağlı biraz digərlərindən azacıq da olsa fərqlənən bir tərzlə bağlı çətinlik yaranan kimi biraz sensasiya yaranır. Dərhal hamı onu gündəm edir və əsas da tuturlar ki, cəmaatın anası başçısı var. Mən həmişə maraqlı gəlib ki, cəmaatın anası başçısı niyə ancaq bu cür gülməli məqamlarda yada düşür, şortik məsələsində, nə bilim, saç məsələsində, cırıq cins məsələsində filan. Mini ətəyi də bura aid etmək olar. Niyə görə, məsəl üçün, qoca analarımız, cavan bacılarımız, hamilə xanımlarımız dayanacaqlarda, soyuqda, istidə 2 saat, 1 saat gözləyəndə analar, bacılar nədənsə yada düşmür. Çox belə qəribədir və biraz da belə təbii görsənmir. Cəmaatın anası başçısı var, amma cəmaatın anası başçısı qışda bilir ya, 6-dan sonra hava qaralır, qaranlıqda, qış vaxtı soyuqda bir saat avtobus gözləyir. Cəmaatın anası başçısı var, amma bu ana-bacı deməli, havasız, basa-bas metro qatarlarında əzilə-əzilə gedir. Cəmaatın anası başçısı var, ancaq yarım saatlıq əslində olan avtomobil yolunu marşrut avtobusunda cəmaatın anası başçısı yenə də ayaq üstə, basa-basda, nəfəs sala bilməyə-bilməyə təcrübəsiz sürücülərin idarə etdiyi, hər an qəzaya düşə biləcək avtobuslarda gedir həmən o anabacı. Düşünmüşsünüz ki, bu anabacı nədənsə ancaq və ancaq söhbət tərzə gələndə yada düşür. Bir də necə olur ki, analar, bacılar, nənələr, atalar, babalar 50 manat, 100 manat, 150 manat maaş alanda bu heç kəsdə qıcıq yaratmır. Amma kimisə tərzi, saçı, şortiki, sırğası dərhal kimlərdəsə qıcıq yaradır və dərhal mentalitet, cəmaatın anası başçısı var yada düşür. Sizcə bu haqda biraz ciddi-ciddi düşünməyə dəyməzmi? Sizcə bu biraz saxtakarlıq deyilmi? Bu da bayaq məndən solda olduğunu dediyim avtobus dayanacaqları, üstü örtülü. İnanmayacaqsınız, amma heç bir avtobus gecikmir. Dəqiqə bə dəqiqə bütün avtobuslar gəlir. Burada da mənim başımın üstündə, yəni hər avtobus üçün ayrılmış hissədə yuxarıda avtobusların zamanı bir daha yazılıb. Bayaq da orada sizə göstərdim. Orada yazıldığı kimi burada da istiqamət üzrə avtobusların vaxtı və nömrələri qeyd olunur. Təbii ki, bayaq qeyd etdiyim velosipedlər üçün xüsusi ayrılmış yer çoxsunuz üçün yenilik deyil, amma bayaq demişdim və söz vermişdim, indi həmən hissəni sizin üçün göstərəcəm. Hazırda mən velosipedlər üçün xüsusi ayrılmış yol zolağından belə deyə istifadə edirəm və
soldan keçən heç bir avtomobil mənə mane olmur. Və bu velosiped yolu mən gəldiyim yerə qədər uzanır. Bu təxminən 12-13 kilometrdir. Və 12-13 kilometr məsafədə davamlı olaraq velosiped yolun velosiped zolağı var. Əvvəl onu qeyd etmək istəyirəm ki, ümumiyyətlə Azərbaycanın paytaxtı Bakı şəhərində o cür canfəşanlıqla yarışların keçirildiyi və ən əsas bizə, düşünən insanlara, sonra da güya ki, dünyaya dırnaq arası sırınmağa çalışan Bakıda bugünə qədər yollarda xüsusi velosiped hissələrinin, velosipedlər üçün hissələrin olmaması, velosiped yollarının olmaması çox gülməlidir. Bu şəhərlərdə heç bir beynəlxalq yarışlar keçirilmir. Mən hazırda dayanmalıyam. Çünki İrəlidə qırmızı işıq yanırdı və mən yolumu dəyişməliyəm. Bu şəhərdə, bu qəsəbələrdə beynəlxalq yarışlar keçirilmir. Lakin hər şey normal çalışır. Dostlar, indi isə gəldiyim yolu qayıdıram. Yenə də eyni məsafədir. 13 kilometrə yaxındır. Və bu məsafəni mən geriyə cəmi 10 dəqiqəyə qayıdacağım. Bundan əlavə 30-40, hətta 50 kilometrə yaxın məsafələri belə insanlar çox asanlıqla şəhər daxili normal çalışan, havalandırma sistemi düzgün olan avtobusların vasitələri ilə qət edirlər, istədikləri yerə gedib gəlirlər. Bu cür elektriçka biz deyirdik, bu cür dəmli yol qatarlarından istifadə edirlər və 3 saat şəhərin sadəcə 15-20 km aralığında yerləşən yerə bütün şəhəri dolaşaraq, fırlanaraq, nə bilim, hər məhəlləyə, küçəyə, hər, nə bilim, tinə girərək gedib çatmırlar. Budur, qatarımız da gəldi və mən bayaq olduğu kimi velosipedlə qatara asanlıqla minəcəm və mənə lazım olan yerə, 13 kilometr məsafə olan yerə çox asanlıqla gedib çıxacağım. Velosiped bağlandı. İndi rahat gedib otura bilərəm. Bu qədər dostlar. Mən artıq rahat şəkildə oturmuşam və geri qayıdıram. Velosipedim də məndən biraz aralıda, arxadadır. Bayaq göstərdiyim kimi, yəni, çox asanlıqla onu yer bir etmişəm. Yəni, fərq budur. Sistemin insanlara xidmət etməsi və yaxud sistemin ancaq korrupsiya, cibişdanları doldurmağa xidmət etməsi. Azərbaycanda təəssüf ki, bugün hələ də sistem cibişdan doldurmağa xidmət edir. Vətəndaşları isə nəqliyyatdan istifadə edəndə itin zülmünü çəkirlər. Bu qədər. Təşəkkür edirəm diqqətinizə görə, videonu izlədiyinizə görə. Bəyənirsinizsə paylaşın. Sizə uğurlar diləyirəm. Yaxşı yol arzulayıram.